Prezidentin İlham Əliyevin göstərişiyle bir sıra qurumların ləğvi ve yeni strukturların yaradılması daha çevik, yığcam ve məqsəd yönlü idare etme formalaştıracak. Ekspertlerin fikrince bu dinamik inkişafı iqtisadi ve sosyal sferada esaslı değişikliklerin hayata geçirilmesini temin edecek. İndi struktur islahatı gözlənilir. Çünkü idare etmede indi mən baxmışam struktur köhnəlib, yeni idarə etmə strukturu olmalıdır. Daha çevik, daha yığcam, daha məqsədə yönəlmiş. Cəmi bir neçə gün öncə Prezident İlham Əliyev Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında bu fikirləri səsləndirmişdi və işarə edilən o islahatlar həyata keçirilməyə başladı. Əsas məqsəd idarə etmədə çevikliyi və səmərəliyi artırmaq, iqtisadiyyatda baş verən struktur dəyişikliklərinə adekvat uyğunlaşmanı təmin etməkdir. Aqrar Xidmətlər Mərkəzinin yaradılması və Azərsilah Açıq Səhmdar Cəmiyyətinin təşkil edilməsi ölkədə qeyri-neft sektorunun inkişafı, diversifikasiyanın artırılması, ərzaq təhlükəsinin təmin edilməsi, qeyri-neft ixracının artırılması, idxalın əvəzlənməsi və ordunun hərbi sənayi ehtiyaclarının məhz yerli potensialın hesabına təmin edilməsi nöqteyi nəzərindən çox mühüm bir addımdır və bu ümumilikdə iqtisadiyyatın səmərəliyinin artırılmasına gətirib çıxaracaqdır. Struktur islahatları dövlət idarə etməsində yeni mərhələyə keçiddən xəbər verir. Bu mərhələdə idarə etmə və iqtisadi inkişaf arasında tarazlıq, qarşılıqlı əlaqə və bir-birini tamamlama kimi prinsiplər öz əksini tapır. Ölkədə daha şəffaf, daha əlçatan dövlət orqanları formalaşacaq və bu orqanların işi də artıq ilk addımlardan görünür ki, o qədər şəffaf və əlçatan olacaq ki, bürokratik əngəlliklər aradan götürüləcəklər və dövlətin idarə edilməsində yeni bir mexanizm formalaşacaq. Yəni bu mexanizmin də əsas məqsədi dövlət idarəçiliyini daha çevik və daha effektli etməkdən ibarətdir ki, bu islahatlar onu özündə ehtiva edir. Struktur islahatları yaxşı idarə etmə və açıq dövlət prinsiplərinə uyğun həyata keçirilir. Bu günə də aparılan islahatlar Davos İqtisadi Forumunun Qlobal Rəqabətlilik 2019 hesabatına əsasən Azərbaycanın 140 ölkə arasında dövlət tənzimlənməsinin yükü alt indikatoru üzrə əvvəlki illə müqayisədə 3 pillə irəliləməsinə şərait yaradıb. Bu göstərici ilə ölkəmiz Avstriya, Belçika və Danimarka kimi nəhəng ölkələri geridə qoyub. Araz Xan, Yelmar Məmmədli, Anar Ağazadə, İTV Xəbər.